Bugünə qədər 1300 qaziyə reabilitasiya və sosial-psixoloji xidmətlər göstərilib. Yuxarı ətrafa amputasiya olunmuş qazilərimizin də yüksək texnologiyalı protezlərlə təminatı üçün işlərə başlanılıb. O cümlədən 71 qazi mühərrikli təkərli oturacaqlarla təmin edilib. Şirvan Reabilitasiya Mərkəzində də vətən müharibəsi iştirakçılarının müayinə və müalicəsi tam sürətlə davam edir. Qazilərimizin rahat müalicə alması üçün mərkəzdə hər cür şərait yaradılıb. Burada yeni müasir tibbi reabilitasiya avadanlıqlarından istifadə olunmaqla müxtəlif xidmətlər göstərilir. Şirvan Reabilitasiya Mərkəzində təxminən 100-ə yaxın bizim qazilərimiz xidmət alıblar və hal-hazırda da davam etdirilir bu sahədə xidmətimiz. Ümumən deyim ki, nəinki qazilərimiz, hətta ehtiyac varsa onların ailə üzvlərinə, şəhid ailələrinin üzvlərinə sosial-psixoloji yardım göstərilir. Ümumən bizdə 650 nəfər qazilərimizə müxtəlif reabilitasiya vasitələri ilə təmin olunub. O cümlədən 19 nəfər yüksək texnologiyalı protez vasitələri ilə təmin edilib. Hal-hazırda 32 nəfərin yuxarı ətrafların yenə də yüksək texnologiyalı protez vasitələrinin təmin edilməsi istiqamətində iş aparılır, istehsal prosesi gedir. Yaxınlar zamanlarda onlar da təmin ediləcəkdir. Burada həm də qazilərə sosial-psixoloji dəstək də göstərilir. İndiyədək Şirvan Reabilitasiya Mərkəzində psixoloqlar tərəfindən 380 seans təşkil edilib. Mərkəzdə müntəzəm olaraq bu cür təlimlər keçirilir. Məqsəd isə vətən müharibəsində döyüşən qazilərimizin travmalarının tez bir zamanda aradan qaldırılmasıdır. Təlimlərdə qazilər öz döyüş hekayələrini danışırlar və psixoloji dəstək alırlar. Reabilitasiya mərkəzində qazilərin müayinə və müalicəsi dekabr ayının 1-dən etibarən aparılır. Mərkəz tərəfindən bütün bunların təşkili üçün işçi qrupu yaradılıb. Müəssisəmizdə olan işçi qrupu evlərə gedərək qazilərimizi, şəhid ailə üzvlərini Şirvan Reabilitasiya Mərkəzində sosial-psixoloji reabilitasiya, eləcə də fizioterapiya müalicəsi almaq üçün dəvət etmişlər. Hal-hazırda da 16 qazimiz burada ambulator şəkildə müalicə kursu keçir. Bu günə qədər 88 nəfər, 88-90 nəfər qazimiz sosial-psixoloji reabilitasiya və fizioterapiya müalicəsi almışdı. Elə qazilərdə yaradılan şəraitdən tam razıdırlar. Deyirlər ki, reabilitasiya kursunu tam keçmələri üçün həkimlər əllərindən gələni əsirgəmirlər. Füzuli istiqamətində ilk olaraq sağ ayağımdan baldır nahiyəsindən yaralanmışam və həkimlərimizin səyi nəticəsində xəsarətim bərpa olunub, daha sonra isə Qubadlı istiqamətində döyüşlərə yenə qatılmışam, kürək və qol nahiyəmdən qəlpə yarası almışam. Və yanvar ayından təxris olmuşam, hal-hazırda Şirvan şəhərində reabilitasiya mərkəzində müalicə alıram və yüksək keyfiyyətli avadanlıqlar nəticəsində sağ olsunlar, güclü müalicələr aparırlar həkimlərimiz. Hər kəsdən razıyıq, təşəkkür edirik. Yaralı əsgər çıxardığım zaman mina düşdü yanımıza, belə deyək, minamyot. Çox ağır yaralandım və Bakı şəhərinə hərbi hospitala məni çatdırdılar. Orada kör qəlpələrlə bədəmdə orqanlarına reziksiya olundum. İndi şükür Allah'a hal-hazırda reabilitasiya mərkəzində müalicəmi davam etdirirəm. Psixoloqun nəzarəti altındayam. Yəni, mən çox səbirsiz, əsəbi insanıydım. Vallahi onu qeyd edeyim ki, yəni bura gələndən özümdə dəyişikliklər hiss eləyirəm. Xatırladaq ki, 2019-2020-ci illərdə Şirvan şəhərindəki reabilitasiya mərkəzə daxil olmaqla 12 reabilitasiya və sosial xidmət müəssisəsi əsaslı təmir və yenidən qurmadan sonra müasir avadanlıqlarla təchiz edilmiş şəkildə istifadəyə verilib.